Salam əziz tamaşaçılar, bugünləri biz Almaniyanın Essen şəhərindəyik. Bura Almaniyanın, Essen şəhərinin və ümumiyyətlə Nordvestfali torpağının ən böyük maşın bazarıdır. Gördüyünüz kimi burada ən çox fiziki maşın burada satılır, həmən bu bazarda satılır. İndi biz sizi buradakı maşınların qiyməti ilə tanış eləyəcəyik. Deməli, 3-2 motordur, 2008-ci ildir, dizeldir, sport paketdir, 7800-ə deyir, panoramadır, 2 bej rəngdədir. Bax, görünür burdan da 2. 250 min gedib. Problem odur ki, 250 min gedibdir. Ən böyük problem odur ki, gedişi probeqi çoxdur. Amma belə görünür ki, içindən başından təmiz maşındır. Amma sahibi deyir ki, qiymətində də güzəşt eləmək mümkündür. Yəni, qiymət də güzəşt eləyər. Disk təkərdir. Колодная, 3 шумнились.
500 avroyadır. 2-2 motordur, dizeldir. 192 min gedib 2010-cu il buraxılışıdır. Fortka. Fortka, ja. Köszönöm, hogy eljöttünk.